Naxçıvanda vəzifəli şəxslərin cinayət işi məhkəməyə göndərilib. Vərəsəliyə dair qanunsuz sənəd verməkdə təqsirləndirilən şəxslər barədə cinayət işi məhkəməyə göndərilib. Muğayın TV xəbər verir ki, bu barədə Babək rayon prokurorluğu məlumat yayıb. Qeyd olunub ki, xəbər verildiyi kimi mayın 8-də Babək rayon icra hakimiyyəti başçısının Nəzərabad kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Eldəniz Ümbətov və onun müavini İntizam Məmmədlinin qanunsuz əməlləri barədə Babək rayon prokurorluğunda başlamış cinayət işinin istintaqı tamamlanıb. Toplanmış sübutlar nəticə nəticəsində Eldəniz Ümbətov və İntizam Məmmədlinin qeyd olunan vəzifəsində işlədiyi zaman 2018-ci il iyulun 31-də vəzifə səlahiyyətlərindən sui-istifadə edərək vərəsəlik hüququn tanınması üçün qanunsuz sənəd vermələrinə əsaslı şübhələr müəyyən edilib. Eldəniz Ümbətov və İntizam Məmmədliyə Cinayət Məcəlləsinin 308.1-ci maddəsi ilə ittiham elan edilərək barələrində başqa yerə getməmək haqqında intizam qətimkan tədbiri seçilib və cinayət işi baxılması üçün Babək rayon məhkəməsinə göndərilib. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.